İngiltərə baş naziri Boris Johnson koronavirusa yoluxub. Qafqazinfo xəbər verir ki, baş nazir bu barədə Twitter hesabında məlumat yayıb. O, son 24 saatda virusun simptomlarını özündə hiss etdiyini və bu səbəbdən də analiz verdiyini açıqlayıb. Dövlət rəsmisinin test nəticəsi pozitiv çıxıb. Qeyd edək ki, Johnson hazırda karantindədir. O, karantin müddətində videokonferans vasitəsilə hökumətin işlərini idarə etməyə davam edəcəyini bildirib.